Ölkədə baş verənlərdən məlumatımız oldu. Qayıdırıq indi də biz elə ölkə daxilinə. Bugün ölkədə müəllimi işdən azad etmək mexanizmi yoxdur, çünki işdən çıxarılma ilə bağlı qərar veriləndə bütün iş sistemimiz iflic olur. Elm və Təhsil Naziri Emin Əmrullayev Milli Məclisdə dövlət ümumtəhsil məsələlərində işləyən təhsil verənlərin sertifikatlaşdırılması mövzusunda keçirilən ictimai dinləmədə səsləndirilən suallara cavabında belə deyib. Elm və Təhsil Nazirindən önəmli açıqlamalar. Millət vəkillərinin, ekspertlərinin iştirak etdiyi dinləmələrdə Emin Əmrullayev müəllimlərin sertifikasiya imtihanından, onu vacib edən məqamlardan danışdı. Nazir yaşı 65-dən yuxarı olanların sertifikasiya imtihanında yüksək nəticə topladıqları halda sistemdə saxlanılacağı müjdəsində verdi. Əgər müəllimin 65 yaşı olubsa, o sertifikasiyada yüksək nəticə göstəribsə, təbii ki, mən onu sistemdə saxlamağın tərəfdarıyam qeyri-şərtsiz. Niyə? Çünki bu adam 51 bal yığıbdı deyil. Yəni, burada sualım yoxdur bu adama. Emin Əmrullayev məktəb müəllimlərinin işdən azad edilməsi məsələsindən də danışdı və bunun çətinliyinə diqqət çəkdi. Məktəb müəllimini işdən azad etmə mexanizmi yoxdur. Bir müəllim işdən çıxardan ki, burada oturan həmkarlarımızın, mənim, bizim vətəndaş qəbulu şöbəsinin əsaslı şəkildə, yəni, işi iflic olur. Yəni, bizdə, məsələn, məhkəmə qərarı var adam haqqında ki, siz məhkəmə, adam yəni işdən çıxıb, məhkəmə də bizim qərarı dəstəkləyib, bununla belə yenə adam gəlir mənim qəbuluma ki, mənə bərpa elədir. Yəni, bizim o keyfiyyət mədəniyyəti deyilən bir mədəniyyət var. Keyfiyyət mədəniyyəti nədir də? Yəni, sən əgər barını aşmırsansa, sən barını aşmırsan və orada müzakirə bitir. Nazir onda bildirdi ki, özəl sektorda çalışan müəllimlər sertifikasiyadan keçməyəcəklər. Bəzi millət vəkilləri də təklif və iradlarla çıxış etdilər. Ali məktəbdə müəllim ixtisası üzrə təhsil alan və ali məktəbi qutaran tələbələrin heç biri sertifikata cəlb olunmamalıdır. Biz onda ali məktəbə etimadsızlığımızı göstəririk və buradan elə başlayır işin bozulması. Repetitorluğa son qoymaq üçün bir imtihan olmalıdır. Yəni, orta məktəbin buraxılış imtihanı nə deməkdir? Yəni, atestat vermək üçün deyil ki, onun biliyi qiymətləndirilir və onun biliyinə uyğun da həmin uşaqlar ali məktəblərə qəbul olunmalıdır. Sertifikat müəllimin öz fənnini yüksək səviyyədə bilməsini, onu tətbiq etdiyi metodikanı və təhsil sahəsində normativ aktları hansı səviyyədə bilməsini təsdiqləyir. Sertifikat müəllimə imkan verir ki, o desin, mən yüksək ixtisaslı mütəxəssisəm. Burada pis nə var ki? Bizim kişi müəllimlərimiz gündən günə azalır. Elə eləmək lazımdır. Bunu tıxmaq lazımdır. Uşaqlarımız qız kimi böyüyür. Və onun 80-90%-i gələcəkdə kişilərimizlə orada oxuyanlar olur. Qız xasiyyətli adamlar. 15-20% isə içərisində aqressiya yaranır. Sonradan ki, mən nə üçün bu cür təhsil almışam. Və ona görə də onlarda başqa, daha radikal belə ideologiyalar yaranır. Ətürə Nəbiyeva, Nurlan Şahbazov, Space.